Arzu, salamat qal. Mən getdim. Arzu, mən əvəzdən uşaqlara böyüklük elə. Ara getdin? Alo, iman, nə olub? Hardasan? Alo, alo. 37 yaşlı Bayram Qasımov da son sözlərini həyat yoldaşına elə bu cürə çatdırıb. Uşaqlardan muğayət ol, bəlkə qayıtmadım. Və qayıtmasam, məni bağışla, siz də məni bağışlayın. Neftçilər, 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 neftçilər. Kimi gözləyir xəbər, xəbər yox. Kimi gözləyir kədər, sevinci yox. Uçub göylərə şəhid olub neftçilər. Kimisi atasız qalıb, ay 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 ay. Kimisi oğulsuz qalıb, fəryad edir ürəyim, dua edir ölkəmiz. Fəryad edir ürəyim, ay, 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 dua edir ölkəmiz. Ölkəmin başı sağ olsun, şəhidlər göyə ucalsın. Qəm güssə çəkilib gitsin. Neftçilərin qəbri nurla dolsun, qəbri nurla dolsun. Neftçilər, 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 neftçilər.